Bərdə rayonunda 1994-cü il təvəllüdlü Cavanşir şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı tanışı Məqsəd Hümbətova xəsarət yetirib. Hadisə 4 fevral 2022-ci ildə gecə saat 00:10-da Bərdə rayonunun Lək kəndində baş verib. Ağdam rayonunun Şahbulaq kəndində anadan olmuş Cavanşir Lək kəndində yaşayan Məqsədi həmin kəndin qəbristanlığına çağırıb. O, hər hansı bir əsaslı səbəb olmadan borc qismində vermiş olduğu 5 manat pul borcunu vaxtında verməməsini bəhanə edib və məqsədlə mübahisə edərək ünvanına nalayiq ifadələr işlədib. Cavanşirin vermiş olduğu 5 manat pulu məqsədin geri qaytarmasına baxmayaraq, həmin pulu cıraraq cırıqlarını onun üzünə səpib. O, mübahisə və davadalaşın yaranmasına təşəbbüskarlıq göstərib və özü ilə gətirdiyi bıçaqla məqsədin qarın nahiyəsinə bir dəfə qəsdən vurub. Hadisəni törədən Cavanşirin barəsində Cinayət Məcəlləsinin 126.2.4 ümumi təhlükəli üsulla xulqanlıq niyyəti ilə qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Cavanşir ona elan olunmuş ittiham üzrə özünü Cinayət Məcəlləsinin 126.2.4-cü maddəsi ilə deyil, Cinayət Məcəlləsinin 126.1-ci qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə təqsirli bilib. O ifadəsində göstərib ki, Ağdam rayonunun Şahbulaq kəndində anadan olub, fərdi əməklə məşğuldur. Evlərin təmir tikinti işlərini görür. Hadisə vaxtı da işğaldan azad olmuş torpaqlarda fərdi yaşayış evlərinin bərpası işi ilə məşğul olmuşam. Məqsədi isə uşaqlıqdan tanımışam, onunla əvvəllər aramızda heç bir düşmənçilik və ədavət olmayıb, deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, 3 fevral 2022-ci ildə yaşadığı Bərdə rayonunun Dəmirçi kəndinə gəlib, Bərdə rayonunun Lək kəndində yaşayan tanışım Məqsəd ilə yolda görüşdüm. Söhbət əsnasında axşam görüşərək çörək yeyib, danışmaq barədə razılaşdıq. Həmin gün saat 18 radələrində Məqsədlə birlikdə Bərdə şəhərində yerləşən çay evində oturaraq çay və pivə içdik. Söhbət vaxtı Məqsəd onu da işğaldan azad olmuş torpaqlarda işləməyə aparmağımı dedi. Mən də ona xəbər edəcəyimi bildirdim. Gecə oradan çıxdıqdan sonra Bərdə şəhərində yerləşən saray deyilən yerdə taksi ilə yaşadığımız evə gedəndə Məqsəd tanışı ilə görüşmək üçün məndən 5 manat pul istədi. Məqsədə cibimdə ancaq taksiyə vermək üçün 5 manat pul olduğunu dedim. Məqsəd, eybi yoxdur, həmin pulu mənə ver, mən də sənə sonra verirəm, dedi. 5 manat pulu Məqsədə verdim. Bərdə şəhərində yerləşən Tinkoz adlı yerdə taksidən düşdüm. Məqsəd tanışı ilə görüşməyə getdi. Təxminən yarım saat sonra gəldi. Məqsədə kəndə getmək üçün pulum olmadığını dedim. Məqsəd mənimlə mübahisə edərək 5 manatın söhbətini edirsən dedi. Mənə nalayiq ifadələr işlətdi və 5 manat pulu çıxararaq verdi. Məqsədə yekə oğlansan, cibində pul var, niyə mübahisə edirsən dedim. Məqsəd adam puldan ötəri cırnamaz dedi. Deyə Cavanşir ifadəsində göstərib. Cavanşir bildirib ki, daha sonra 5 manatlıq əskirası cıraraq Məqsədin başına səpib və aralaşaraq evə gedib. Fevralın 4-də gecə yarısı Məqsəd mobil telefonuma zəng edərək Bərdə rayonunun Lək kəndində yerləşən kənd qəbristanlığına çağırdı. Mənə nalayiq söyüşlər söydü. Məqsədə gözləməsini, gələcəyimi dedim. Ora gedəndə Məqsədin məni gözlədiyini gördüm. Məqsəd mənə səni öldürəcəm. Əgər ölməyib sağ çıxsan, məndən şikayət etsən, deyə nalayiq ifadələr işlətdi. Məni qəbristanlığın içərisinə tərəf apardı. Qəbir daşlarının qarşısına çatanda Məqsəd mənə nalayiq ifadələr işlətdi və əlindəki bıçaqla məni vurmaq istədi. Mən zərbədən yayındım və Məqsədin əlindəki bıçaq yerə düşdüyü üçün bıçağı götürərək onun qarın nahiyəsinə bir dəfə vurdum. Bu zaman Məqsəd yerə yıxıldım. Əynimdəki maykanı cıraraq bizə
Bu lazım idi deyərək məqsədin qarnından axan qana yerinə qoydum. Sonra təcili tibbi yardıma zəng edərək xəsarət alan olduğunu bildirdim və çıxaraq getdim. Sonradan hadisə yerinə təcili tibbi yardım maşını gəldiyini gördüm və bıçağı hadisə yerinə tullayaraq işğaldan azad olunmuş Hadrut şəhərinə işləməyə getdim deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, 26 dekabr 2023-cü ildə yaşadığı evdə olan zaman polis əməkdaşları onu saxlayaraq Bərdə rayon polis şöbəsinə gətiriblər. Təqsirləndirilən şəxs ifadəsində göstərib ki, hadisəyə səbəb məqsədin onu ona qarşı nalayiq ifadələr işlətməsi, sonradan da onu kənd qəbristanlığına çağırıb xəsarət yetirmək istəməsi olub. İş üzrə zərər çəkmiş qismində ifadə verən məqsədin sözlərinə görə hadisə gecə Lək kənd qəbristanlığında baş verib. Hadisə aramızda heç nədən yaranmış mübahisə içkili olmağımız ilə əlaqədar bir-birimizin ünvanına nalayiq ifadələr işlətməyimiz ilə bağlı olub. Cavanşirdən aralandıqdan sonra mənə nalayiq ifadələr işlətdiyi üçün acıqlı olmuşam. Onu çağıraraq işlətdiyi ifadələrə görə məsələni aydınlaşdırmaq məqsədi ilə gecə yarı zəng edərək Cavanşirin qəbristanlığını özüm çağırmışam. Cavanşir məndən bədəncə qüvvətli olduğu üçün aramızda dava olarsa özümü müdafiə etmək üçün yaşadığım evdən bıçaq da özüm ilə götürmüşəm. Cavanşir gəldikdən sonra aramızda yenidən mübahisə yarandı və biz süpürləşən zaman bıçaq əlimdən yerə düşdü. Mən Cavanşirə bıçaqla xəsarət yetirməsəm də Cavanşir yerə düşmüş bıçağı götürərək bir dəfə qarın nahiyəmə vurdu. Sonra da maykasını cıraraq yaramı bağladı. Cavanşir mənim telefonumdan təcili tibbi yardıma zəng vurdu. Anam və qonşuların gəlməsinə görərək hadisə yerindən uzaqlaşdı. Deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb. Məhkəmənin hökmü ilə Cavanşir 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilib.